Əvvəlki cümələrdə bu mövzuyə toxunmuşuq bir neçə dəfə. Lakin o qədər adam həssaslığı üçün zərurətdir. Bu məsələ, düşünürəm ki, daha çox danışılmalıdır. İstəy bizim tərəfimizdən, dini xutbələrdə, istəy elə ictimai yerlərdə, televiziyaların təbliğində bu yonda çox olmalıdır, mən düşünürəm. Bu da son zamanlar həddindən artıq rüşvət almış bu intiharların barəsindədir ki, biz görürük, şahid oluruq ki, cavan-cavan balalarımız intiharla özlərini məhv eləyirlər, ailələrini məhv eləyirlər. Bir nəslidirmi onlar ki, onlar məhv eləyirlər? Bu bir iradəsizlik deyil. İnsanlar axı niyə cavan canına qıysın? Niyə məsələn insanı o gözəl işığı dünya tutmasın? Nə bu qədər rəngarəng, -rəng, maraqlı həyat insanlar yaşama həvəsini söndürsün. Həqiqətən, məsələn, baxırıq ki, insanların böyük əksəriyyəti elə çox yaşamaq istəyir. Bəzən çox yaşamaq yox, daimi yaşamaq istəyirik, heç ölmək istəmirik. Bəs niyə bu gənc uşaqlar birdən-birə intihar edir? Yaşamaq istəmir, ömrünə son qoyur. Allah Quran-ı Kərimdə buyurur: "İnneməddunya laibun və la'ib". Əlbilmək istəyirsə, deyir, Allah mənsubu başlan deyir. Bu dünya həyatı boş, mənasız əyləncədən başqa bir şey deyil. Bu qədər ciddi almaq olmaz dünya həyatını. Dünyada baş verən sıntıları bu qədər ciddi almayın deyir Allah. Bunlar hamısı ötüb keçir. Bir təsəvvür eləsəydə bunu düşün, bu məsələn, çox qorxulu bir yuxu görürük, dəhşətli bir yuxudur. Amma yuxudan ayrılsan, yuxudan ayrıldıq görsən ki, səndə mə bu bir yuxu imiş. Bu həyatda da o ən dəhşətli gördüyümüz hadisə bir gün ayırdıq ki, elə bir yuxu imiş gəldi çəkdimiz bizinsə. Yəni bol olsun insan özünə qəya və özü də bir halda bilək ki, bu əbədi bir cəzası var. Yəni Allahın bədəsi var ki, mənim sənə verdiyim bu həyat ən dəyərli bir nemətdir. Sən bu nemətə qəya bilmərsən. Allahın bəxşidir. Bu bəxşi geri çevirirsən sanki buna ehtiyarı yoxdur və bunun cəzası deyir ki əbədi cəhənnəmdir ya mən səni üçün kəsməyəcəm